Deyirəm, mən sizinlə sağollaşdım da, indi bu dəqiqə çəkdik bu barədə danışdıq. Biraz gəlirəm qabağımı görün kim çıxdı. Hələ bu da köhnələrdəndir. Düzdür, o qədərdir köhnələrdən yox. Hə Mehdi bir danış da nə şeygəl kimi dayanmısan. Mehdi, açığı desəm hələ keçən dəfə yolda gedirdim. Mehdi çıxdı qabağıma. Hələ tanış olduq. Yəni açığı təzə tanış olmuşuq da. Hələ bax bu həmən bu kafeteriya haqqında bu mənə danışdı ki, yadındadır belə bir şey var idi. 2008, 2009. 2008, 2009 Mehdi yox, mən sənə danışıram ondan da tez illərdən. Şəxsən mən ora getmişəm mən. Mən ora getmişəm 2000-ci ildə. Hələ Nå, tələbə 2008-də vaxtlarımda. olmuşam. Amma sonra bağladılar da. Yəni ki, yadınızdadır da, düzdür? Yəni gör ay neçinci ilə qədər bura işləyib. Sonradan buranı elədilər indi Libra. Düzdür, kitab söhbəti yaxşı söhbətdir. Halbuki əfsuslar olsun ki, Otaqda olmuşum. Otaqda lutsu bula. İndi kitaba da heç o qədər də meyil göstərən yoxdur. Sabahımız xeyir. Bax, Qəlbdən hamısı- qəlbə. Qəlbdən qəlbə. Camaat hamısı iş başındadır. Bu qədər. Sağ olun.